Bugün Milli Məclisin iclasında Avropa Şurasının terrorçuluğun qarşısının alınması haqqında konvensiyasına əlavə protokolun təsdiq edilməsi haqqında qanun layihəsi müzakirəyə çıxarılıb. Sənədə əsasən Azərbaycan terrorçuluq məqsədi ilə ölkə xaricinə səfər edən şəxslər haqqında məlumatların mübadiləsi üçün sutkada 24 saat, həftədə 7 gün ərzində fəaliyyət göstərən əlaqə məntəqəsi qismində dövlət təhlükəsizlik xidmətini təyin edir. Bu əlavə protokolun müddəları, nəticələri tamamilə aradan qaldırılana və Ermənistanla Azərbaycan arasında münasibətlər normallaşana qədər Azərbaycan tərəfindən Ermənistana münasibət tətbiq edilməyəcək. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarılaraq bir oxunuşda qəbul edilib.